Uşaqlıq boynu eroziyası əslində çoxlarının düşündüyü kimi yaralanma deyil. Uşaqlıq boynunun hüceyrə örtüyünün dəyişməsidir. Yəni daha həssas bir səth yaranır. Özünü ən çox cinsi əlaqədən sonra qanama, aralıq ləkələnmələr və ya artmış vaginal ifrazat kimi göstərə bilər. Amma bəzi hallarda heç bir simptom vermədən də təsadüfi aşkar oluna bilər. Bəs səbəb nədir? Ən çox hormonal dəyişikliklər, xüsusilə estrogenin təsiri ilə bu vəziyyət yaranır. Hamiləlik, yeniyetməlik dövrü və ya hormonal preparatlar bu prosesi sürətləndirə bilər. Digər səbəblər isə infeksiyalar və ya mexaniki travmalardır. Xüsusilə xronik vaginal infeksiyalar uşaqlıq boynu toxumasını həssaslaşdırır. Risk qrupuna gənc qadınlar, hormonal dəyişiklik yaşayanlar və tez-tez infeksiya keçirənlər daxildir. Ən önəmlisi isə profilaktikadır, yəni müntəzəm ginekoloji müayinələr və vaxtında götürülən yaxmalar. Müalicəyə gəlincə isə hər eroziya mütləq müalicə tələb etmir. Ancaq simptomlar varsa və ya infeksiya müşahidə olunursa, mütləq uyğun terapiya və ya lokal prosedurlar tətbiq olunmalıdır.